Aha, görev bu kutumuzdan neler çıxacaq? İkili bir dəsti yəqin ki. Təbii ki, qaruşqalar hər il aktual olduğu kimi bu il də aktualdır. Təkdir bunlar? Ola bilər, ola bilər təkdir. Pencəkdir. Baxa buna. Dəstdir. Aha, nə maraqlı. Altı qara şalvardır, beli rezinka. Və üstünün qaroşqalı belə bir ipək atlasdan olan pencəyi. Nə gözəldir. Ölçüləri qeyd edək nərmiş. 42-dən 52-dən. Axşamınız xeyir. Xeyrin görün. Çox sağ olun sizlərlə bərabər. Axşamınız xeyir. Nə gözəl sizləri izləmək. Naxçıvandan sizlərə çoxlu salamlar. Jalə xanım, biz də sizi salamlayırıq. Əzim, qiymətləri hələ bilmirik. Sabah inşallah səhərə qiymətlərimiz hazır olacaq. Nardarandan salamlar var. Biz də salamlayırıq əzim sizləri. Aha, sevilən kostyumumuzdur bu. Bizim gözəl analarımız üçün. Plisə belə bir ətəkdir. Donu da var idi. Kostyumu da olmuşdu. Var idi. Sumqayıtdan salamlar var. Əsmər xanım salamlayırıq. Sağ olun, biz yaxşı, siz necəsiz? Və üstünün koftasını gör. Göy rəngi var idi. Yaşıl, göy. Hamısı var idi, bu rəng düzdür. Gəlməmişdi. Nə qəşəkdir bu? Gülməxmən deyildi daha. Ha, sağ ol. Tam Leyla nənənin stili. Məncə mama bunu görsəm, çox bəyənəcək. Baxır. Baxırsan, biz də sandıq olmasa da. Bizim üçün ayıraq. Ayraq, nərmiş. Bir dənə ayırarsan mama üçün. Aha, İtaliyadan gəlmişsiniz. Yayda gedib gəlmişik. İtaliya məhsullarımız da gəldi, satıldı da. Az bir qisim qalıb əlinizdə. Məhsullarınız superdir. Çox sağ olun qiymətləndirdiyiniz üçün. Bu kostyum neçəyə olub? Yalan deyərəm, qiyməti indi yadımda deyil. Nərmiş bilər. Canlını çoxdan, yox, təzəlicə açmışıq. Nə gözəl rəngi var bunun. Tam bir yaz, Novruz bayramına özəl. Mart, aprel, may ayı qiyləsi gözəl analarımız üçün. Çox qəşəngdir. Plisə formasında olan yubqası və belə bir koftası var və üstünün printi çox maraqlıdır. Aha, bəs Əli bəy dedi, İtaliyadayıq. Bu gün deyib. Bəlkə o İtaliyadadır. Aha. Aha, bu karobka nənələr üçündür. Bu karobka açılandan görürük ki, mamalar üçündür. Orta yaşdı. Yəni, biz gənc xanımlar üçün birinci karobkaydı. Burada hamısı mamalarımız üçün. Gözəl göyçək, ağ bir çək. Üzün nurlu mamalarımız. Nə gözəldir bu. Bunun altı da olmalıdır. Markası var indi. Biz Əli kimi göstərməsək də bacardığımızı eləyirik. Bayaq bir xanım gəlmişdi. Deyir mənə ki, Əziz xanımdır. Salamlayıram burdan Sevinç xanım. Deyir ki, Əli bəy gördü dünənki canlımızı. Deyirəm, yəqin baxıb da. Biz deyildi. Nə bilim. Deyir, neçə dəfə qoydun, qaçdın da telefonu. Telefonu neçə dəfə qoyub qaçmışam. Mən ona görə. Yanındadır. Bak, görün nə qəşək görünür xanımlar. Öz aramızda qeyd elədik. 42-dən 52-yə qədər gedir. Aha, Vuşka, salamlayıram sizi. Nə gözəl yazmışsınız. Anama o qədər sizi tərifləmişəm ki, həftə 8-9 oradadır. Nə gözəl, Sevda xanım. Gəlsin. Əli məlim mənə. Əli məlim sizə yaxşı endirimlər eləməlidir. Kampaniyalarda sizi unutmamalıdır. İnşallah nəzərə alarıq əzim. Ümumiyyətlə, mamalarımız var ki, hər gün gəlirlər. Bugün də Aytac bizə baş çəkməyə gəlmişdi, amma dedilər ki, sabah gələcək. Dünən də gəliblər, bugün də gəliblər. Aytac, söhbətə yığışırıq, biz burada. Xanımlar gəlirlər, sabah gəlib yeni karobkalardan alacaqlar. Bunun çox gözəl, belə bir bənövşəyi rəngdə, sirenovi rəngdə, çox qəşəngdir. Qızlardan kömək eləsinlər sizə tutmağa. Hə, koftalarını göstərək, hər iki rasvetkası var, belə deyim. Çox qəşəngdir. Mən Şirinu çox bəyəndim. 44-52. Aha,
Pursutbanu xanım kimi hündür qadınlar üçündür, qara məxmərli. Aha. Statusda İtaliya var ona görə. Əli klip düzəldib, çox sağ olsun. Axşamınız xeyir, Quliyeva səhifəsi. Çox gözəldir, çox sağ olun. Aytaç çox gülər üzlə qarşılayır. Arzu xanım yazır. İşimizdir, borcumuzdur. Aha, World 85 baxacaq görək o siz istəyən kostyum çıxacaq yoxsa necə? Bizi istəyin. Qarası lap birinci bitmişdi. Bizim Verda əsərlərindən olan belə bir koftamız, sevilən koftamız yenidən gəldi. Ağı bugün bitdi, qarası bitmişdi. Yenidən gəldi. Bu dəfə mənə ayırın. Çox xahiş edirəm Aytaç xanım. Hətta indidən bu mütləq. Aha, belə bir gözəl bir donumuz gəlib. Necə gözəldir bu. Çox gözəldir. Bəyəndiniz? Bəlkə sizə də baxaq əyninizdə. İndi deyirsən, gedim, giyinim gəlir. Bu mənə yaraşmaz axı. Çox qəşəngdir. Ölçü aralığını qeyd edək. 50 demiş, yəni 10 yaş cavanlaşmadı el deyə. Yəni rəng tonu, printi çox maraqlıdır, çox qəşəngdir. Çəhrayı tonda olan gülləri həqiqətən açır. Bundan da bitmişdir. Yəni, bir-iki dənə qalmalıdır bundan. Yenə istəyirlər, soruşurlar. Miraj səhifəsi çox sağ olun, minnətdaram. Hə, mənə də sürpriz oldu səhər görəndə. Düz-düz zəng eləyib dedilər, deyirəm, o mənə statusu qoyub öyle. Birinci dəfə. Uzaqda olanda belə olur. Hə, uzaqda olanda da belə olur. Qiymətlərə əzim bilmirik hələ ki, amma bu təkrar gələnlərin qiymətini bilirik. Bu yenidən gəldi, Verda modelimiz bitmişdi və yenidən gəldi. Bu ətəyimiz xanımlar yenidən gəldi, bitmişdi. Rəvanə xanım mütləq inşallah gələrsiz, gözləyəcəyik sizi. Aha, salam gözəl insanlar, xeyirli olsun, çox sağ olun, mallarınız, ruzunuz bol olsun, inşallah, inşallah cümləmizin. Siz də çox gözəl təqdim edirsiniz qızlarla bərabər, nə gözəl, nə xoş bizə. Biz də can fəşanlıq eləyirik ki, Əli bəyin də bəyənsin. Salamlayırıq sizi, Nur səhifəsi. Aynə xanım, salam əzim, necəsiz? Ətək neçiyədir? Hələ ki bilmirik. Bax bunu, bax belə bir cins bir ətəyimiz gəlib, ümumiyyətlə, şalvalları var idi və beli belə rezinkadır, çıqanka modeldir də bu belə, çıqanka modeldir, çox qəşəngdir özdə. Çox, materialları tam yazlı, sərin, belə bir şalvarımız. Aha, salam ruzunuz olsun, çox sağ olun, gözəli və səhifəsi, Nurlanlı xanım salamlayıram, sizi necə səzim. Belə bir klasik stildə şalvarımız gəldi. Nə qəşəngdir bu. Tam istədiyimiz bir biçimdədir. Aha. İki rəngli gəlibdir. Süd rəngi. Tam ağ deyil. Aha. Tam ağ deyil. Maloçun rəngdədir. Və çox qəşəngdir. Südlü gəlibdir. Çox qəşəngdir. Mən də sizləri çox sevirəm. Çox sağ olun əzizim. Biz də sizləri çox sevirik. Quliyeva səhifəsi. Minnətdaram. Aha. Maykalar gəlib deyəsən. Tam mənim tərzim. Bundan da ayırmaq lazımdır. Mütləq. Belə bir ekran modeldir. Üzərində ekran var. Və ümumiyyətlə bu qollar bu ildə əbdə olacaq. T-shirtlərdə. Bax, belə qollara üstünlüyü verəcək. Çox qəşəngdir. Amma bunun 50-si 52-yə də gedər. Məncə, Başmerka modeldir. Verdalarımız Başmerka olur. Şalvarın qiymətini əzim hələ bilmirik. Podium Moda səhifəsi salamlayır bizi. Biz də salamlayırıq sizi. Kimdir görəsən orada? Aysel'dir. Aha, şalvarın 5 tonu da gəldi, əziz xanımlar. Belə bir klasik, belində rezini olan kəməri çox qəşəngdir və ölçü aralığını qeyd edək. 42, 50. Aha, 3 rəng də gəlir. Aha, nə qəşəngdir bu. Maşallah, Əli bəy, gedib yaratmışsan. Çox möhtəşəm. Sən bunlardan yəqin çox götürərsən.
Nermin, mən və burada çox xanımlarımız var. Nurlan xanım, siz də baxırsınız. Görün, nə gözəl modeldir. Bu Naxçıvan falan gəlmişəm burdan. Çox gözəl. Qızlar, əlim bizi izləyir. Salam əli bəyə. Salamlayırıq əli səni. Sağ salamat gələsən. Elə bildim Aysel də bizə baxır. Necəsən? Bax, biz burada canlımızı açmışıq, karobkalarımızı açıb təqdim eləyirik. Aha. Dördüncü rəngi deyərdim. Qara, tünt rəng, tünt qəhvəyi, açıq qəhvəyi. Bir də bu rəng. Yaxşı, xaki gedir, bu rəng var. Xaki gedir, hə? Yox. Xaki rəngdədir, də? Hə. Aha, İlahə xanım, Əli bəy, siz canlı açanda deyirdik ki, İlahə xanım, siz maraqsızdır canlı. İndi də Əli bəy, siz maraqsızdır canlı. Bəli, demək ki, siz birlikdə olanda canlı daha maraqlı olur. Allah sizi ayırmasın. Çox sağ olun, əzizlərim, sizlərlə bərabər. İnşallah Əli gəlir. Çalışarıq ki, sabahları imkan olsa, sabah olmasa cümə günü bir canlı açarıq bərabər inşallah. Belə bir şalvarımız gəlib. Çox qəşən kəməri mənim fikrimi çəkdi özünə. Aha, İstanbul'dan hamınıza qucaq dolu salamlar. Əli yazır. Biz də salamlayırıq. Bakıdan səni salamlayırıq. Sağ salamat gəl. Biz işdəyik, işləyirik. Sənə layiq burada işlər göstəririk. İnşallah Zivə xanım gətirərik. Aha, şalvanın ölçülərini qeyd etdik. Qeyd etdik, 42-48, 50 qədərdə gedir. Sevilən bir koftamız yenidən gəldi. Bitmişdi xanımlar və bunu gözləyən xanımlar sabahları tələsin, çünki qalmayacaq və firmanın özündə də məhdud saydadır. Aha. Salam cins şalvarlar gəlib. İnşallah görək nə çıxacaq burdan. Cins şalvarlar çıxacaq, yoxsa yox. İradə xanım, çox sağ olun əzizim, var olasınız. Aha, daha nə qəşəngdir bu. Koftadır yoxsa dəstdir bu belə? Koftaya oxşur, ha, koftadır belə. V yaxalıqlı və belə maraqlı. Aha, qaşları da var. Çox qəşəngdir, maraqlıdır. Çox bəyəndim. 48-50-yə gedir. Əli bəy göstərmişdi İstanbuldan. Bəli, İlahə Ali səhifəsi yazır. Bu başqa İlahə Alidir. Salamlayıram sizi. Aha, göstərdikləri gəlib. Aha, nə gözəldir bu. Belə tafta materialdan işləməsi var. Nə qəşəng muncuqları var bunun. Cibi. Çox gözəldir. Çox qəşəngdir. Aha, nə gözəldir. Rənginə bax sən. Biz bunun qarasını göstərdik. Qarası. Bu da bunun səma mavisi. Üçüncü rəngimiz ağ rəngdir. Aa, xanımlar, ağ şalvarımız da gəlib, baxın. Bu məncə qalmayacaq, ayıracaqlar indidən. Ağ şalvar çox sevmir. Kim ayırmaq istəyirsə indidən qeyd eləsin. Mütləq, skrin edin, direktə göndərin. Yoxsa qalmayacaq, ha, sabaha. Axşamınız xeyir, bugün gəlmişdim, sabah da gələcəm. İradə xanım, inşallah. Bugün gələn bütün xanımlar, bugün də aldılar, sabah da gələcəklər. Hamınızı gözləyirəm. Həm dartılır, İlah xanım, həm də iç bildirmir. Nərin qeydələri, hissələri deyil. Yox, materialı süperdir. Süper materialı var, çox qəşəngdir. Maşallah. Əli, sağ ol da, çox sağ ol. Gedib nələr gətirmisən bizlərə. Bu da ikili bir kostyumdur. Piyanadandır. Hı-hı. Çox maraqlıdır əslində. Ön yaxınla. Materialına mən də baxmaq istəyirəm. Çox maraqlıdır. Xırda qaroşqalı. Bunu mən deyərdim, ayrı-ayrı da kombin etmək olar. O da maraqlı görsənər. Yəni, alıb ayrı-ayrı da kombin etmək. Çünki belə qaroşqalı şalvarlar bu çox dəbdə olacaq. Yəni, maykalarla da qəşəng olar. Qaroşqa deyil, yumru-yumru İşarələrdir. Kimi görsənir, nə bu? Uzaqdan qarışqa görsənir. 44-52. Hı-hı.
Bu da yenə Nərmin, bizim zaratqamız bitəcək ya. Mən bəlkə taxım. Belə bir. Bu da Verdadan olmalıdır. Ama bu çok, çok fərqli bir modeldir. Belə düz getmir. Paxlava gedir buraları. Belə görsənməsə də uzaqdan baxsan bəlkə başa düşür də. Ama çok qəşəngdir. Elə mən də bayaqdan bunun gözəlliyinə baxıram. Bura qədər düzdür. Buradan sonra paxlava gedir. Hə, zigzag zigzag gedir. Çox qəşəng maraqlı bir printi var. Yəni həqiqətən fərqli bir modeldir. Plisedir, amma plise də deyil. Nə plisedir, nə qarmaqdır. Bu nədirsə yeni bir modeldir. Bəli, bəli. Əli bəyə halal olsun, qəşən zövqü var. Bəli, Nuriyə xan, biz də buradan yəni, baxıram, deyirəm, halaldır sən Əli. Çox qəşən şeylər gətirmişsən. Salam İlahə xanım və qızlar. Salam. Salamlayırıq. Bizim hələ burada arxa cəhvəmiz də var. Qızlarımız hamımız buradayıq. Salamlayırıq sizi. Burada bizi izləyən xanımlarımız da var. Gözəl xanımımız da var. Bu bitmişdi. Mədişin kostyumu. Mədiş, sənə də salamlayırıq. Yəqin ki, izləyirsən. Deyəsən, izləmirsən. İzləsəydin, baxardın. Hansı xanımımız gəldi Didi Mədişin kostyumundan? Çox gözəl bir kostyumdur. Həqiqətən. Çox yaraşıqlı. Çox maraqlı. Düymələrindən də xoşum gəlir. Belə yumru-yumru. Kantına da baxan. Yəni görmüsünüz də bu modelimizi. Yenidən gəldi əziz xanımlar. Kəmalə xanım, çox sağ olun. Mağazanın ünvanı əsasən sonunda qeyd edirik. Aha, kostyumun ölçülərini nərmiş qeyd elə. Materialı ipək atlasdır. Tam da ipək atlasdır. İpək çox yumuşaq bir materialı var. Mədişin kostyumu, bəli, bəli. Aha, yox, bu da yenidən gəldi. Bu da var idi bizdə. Bitmişdi. Qaz ayağı deyək. İpək atlasdan olan kostyumumuzdur. Pijama stil. Bu 52 qədər, 54 qədər. Kəmərləri də var. Kəmərlər də var, istifadə eləyə bilərsiniz. Amma kəmərsiz də çox qəşəng olur. Belə balaca-balaca qaz ayağı naxışları var. Elmir səhifəsi, çox sağ olun ünvanımızı yazdığınız üçün. Aha, pencək.